Mübarək Ramazan ayında bəzi insanlar üzürlü səbəblərdən oruç tuta bilmirlərsə, bu barədə hətta biz danışmışıq ki, həmin şəxslər cəmiyyət arasında açıq-aşkar şəkildə məsələn qidalanmadan, su içmədən və sair şeylərdən çəkinmələri daha yaxşıdır. Amma bəzi insanlar ki, üzürsüz səbəbə görə oruç tutmurlar, hətta onlar da mübarək Ramazan ayının hörmətini qorumaq əsasında gərək bu işlərdən çəkinsinlər. Baxmayaraq ki, oruç tutmur, məsələn, cəmiyyət arasında yeməkdən, içməkdən, siqaretdən istifadə eləməkdən çəkinsin. Duaların birində, mübarək Ramazan ayının gündəlik dualarında da qeyd olunub ki, və azə şəhrun əzzəmtəhu və kərrəmtəh. Bu elə bir aydır ki, Allah bu ayı əzəmətli, böyük qərar verib, böyük yaradıb və həmçinin də kəramətli yaradıb. Yəni, hörməti, ehtiramı qorunmalıdır, saxlanılmalıdır. Kərim bir aydır. Bu ay digər aylardan fərqlidir, üstündür, fəzilətlidir. Və ona görə bir çox insanlar üzürlü səbəbdən əgər oruç tuta bilmirlərsə, bu barədə hətta biz danışmışdıq. Onlar günün günorta vaxtı, oruc vaxtında hətta üzürləri olduqları halda belə yaxşı olar ki, bu ayın hörmətini qorumaq mənasında açıq-aşkarda cəmiyyət arasında qidalanmadan, su içmədən, siqaretdən istifadə eləməsinlər. Çünki bu ayın özünə qarşı bir hörmətsizlik kimi sayılır. Çünki bu ay kərim aydır. Bu üzürlü şəxslərdir. Amma bəzi üzürsüz şəxslər ki, oruç tutmurlar, onlar həmçinin də bu məsələ onlara da aiddir. Birinci məsələ odur ki, onlar hətta günah qazansalar da belə ki, oruç tutmurlar, üzürləri də yoxdur. Bundan əlavə, heç olmasa ən azından cəmiyyət arasında aya hörmətsizlik olmasın deyənə bu işdən çəkinsinlər, cəmiyyət arasında yeməkdən, içməkdən, qidalanmadan çəkinsinlər. Və çox mühüm məsələlərdən biri də cəmiyyətimizdə rastlaşdığımız məsələlərdən biri də budur ki, kimisə yaxın bir əzli dünyasını dəyişirsə, onun üçün yas məclisi, üzr məclisi təşkil edir və təbii ki, məclisdə ehsan süfrəsi, yemək süfrəsi təşkil edir. Bu da gəlir Ramazan ayına təsadüf eləyəndə, mən deyərdim ki, bu məsələnin mahiyyətini bilməməzlikdən irəli gələn bir şeydir. Amma ona görə bizə bir vəzifə oldu ki, bu barədə məlumat verək ki, o əzizlərimiz də məsələnin mahiyyətini başa düşünsünlər, o bir şeydən çəkinsinlər. Görürsən ki, mübarək Ramazan ayında günün günorta vaxtında yas məclisində süfrə açılıb, fərq eləməz, istər çay süfrəsi və istər yemək süfrəsi olsun, bu verilir. Bu təbii ki, düzgün şəriətimiz baxımından, aya hörmətsizlik əlaməti baxımından düzgün sayılmır. Niyə görə? Çünki həmin şəxs süfrəni açmaqda, ehsan verməkdə məqsəd budur ki, ehsan verməklə öz dünyasını dəyişənin ruhuna savab göndərsin. Amma Ramazan ayında, mübarək ayda günün günorta vaxtında süfrəni açmaq, ehsan vermək, bu ehsan yox, bu əslində günah bir əməl sayılır. Bundan çəkinmək lazımdır. Ümumiyyətlə, mübarək Ramazan ayında günorta vaxtında süfrə açıb kimlərsə dəvət eləmək, bu düzgün olmayan bir işdir. Adını ehsan da qoysaq, qonaqlıq da qoysaq, bu şəriətimizlə, dinimizlə qəti olaraq düzgün gəlməyən bir işdir. O cümlədən də üzr məclislərində həmçinin. Bu məsələdə diqqətli olsunlar bizim əzizlərimiz. Daha yaxşı olar ki, həmin o süfrəni axşam vaxtında, yəni iftar vaxtında açsınlar və kimləri ürək istəyir dəvət eləsinlər, başlarında gələn vaxtlarda ondan istifadə eləsin. Bu daha savab olar, daha digər günlərdəki ehsanlar daha fəzilətli olar və həmin dünyasını dəyişmiş insanın ruhuna da daha çox savab yetmiş olar. Amma günün günorta vaxtında yemək verilməsi, ay mənim qonaqlarım uzaqdan gəlir, ay mən getmişəm, mən onların məclislərində iştirak eləmişəm, indi onlar da gələcəklər, mənim qapımdan yemək yemədən qayıtsınlar filan. Bunların hamısı bəhanədir, bunların hamısı keçməz, yəni düzgün olmayan sözlərdir. Gəlir qonaqlar, eybi yoxdur, onlar da başa düşürlər ki, mübarək Ramazan ayı. İftara qala bilmirlərsə, o onların günahıdır, o onların təqsiridir. Buna əzizlərimiz çox diqqətli olsunlar ki, biz öz dönənlərimiz üçün günah yox, qoyun savab göndərik.